الركن الثالث من أركان الإسلام إيتاء الزكاة. لماذا قال النبي صلى الله عليه وسلم إيتاء الزكاة ولم يقل الزكاة؟ Üçüncü, İslamın üçüncü rükünü zəkat verməkdir. Baxın, nə üçün Rasulullah sallallahu aleyhi və səlləm zəkat vermək deyə bizə anlattı, zəkat deyə anlatmadı. Çünki zəkat müəyyən mallardan götürülür. Fi vaqt müəyyən. Həmçinin müəyyən bir vaxtlarda götürülür. Bi miqdar müəyyən. Və həmçinin onun müəyyən bir miqdarı var. İlə taifə müəyyən əsnafə səmaniyə. Və o da 8 sınıf insanlara verilir. Zəkatın qəsim ilə qəsmin, fərd və nəfl. Zəkat da iki yerə bölünür. Fərz zəkatlar, bir də nafilə zəkatlar. Al-fard tənqəsim ilə qismin. Zəkat bədən, hiyə zəkat al-fitr. O fərz zəkatda iki yerə bölünür. Biri bədənin zəkatı var, ikincisi malın zəkatı. Bədənin zəkatı da fitrə zəkatıdır. Və zəkat mal, əl-əmvəl təcib fiyə zəkat 4. Və malın zəkatı isə, bu isə 4 növ mala fərz olur. Əl-əvvəl əl-zəhb əl-fiddə və mə yəqum məqam əl-zəhb əl-fiddə min əl-umlət əl-vərəqiyyə, dirham, dinar, dolar, yoro, nəm. Birincisi, qızıl və gümüş və qızılı gümüşün hökmündə də eyni zamanda günümüzdə olan valyutaların hamısı bura daxildir. Əl-thəni əl-ibl vəl-bəqər vəl-qənəm əzə kənət tər'a əkthər əl-əm əl-hicri əv kül əl-əm əl-hicri və lə iştəri ləhə əlf. İkincisi, dəvə, malqara, qoyun, keçidir ki, və bunda şərti odur ki, ilin, hicri ilinin əksəriyyəti və yaxud hamısı çöldə otarılsın. Yəni, onun üçün alaf, yem alınmasın. Nəm. Al-xaric min al-arz, al-xubub və thimar fəqat. Al-xubub, mithlə al-qamxə şəir və thimar, mithlə al-təmr. Nəm. Üçüncü qısım, yerdən çıxan dənli bitkilər və meyvələrdir ki, və bu dənli bitkilərə buğda, arpa, meyvələrə isə xurma aiddir. Nəm. Al-rabi uruz ticara kül mə əddəl il-bəyə və şirə və mütəcərə lədəy supermarketə bəyə məadə l-qəzəiyə, bəyə l-əxşəb, bəyə l-hədid, bəyə məadə l-binə həzi fiyhə zəkə və Allahu ələm. Və dördüncü qismdə ticarət mallarda insanın alıb satdığı, dükkanında alıb satdığı istər gündəlik qida olsun, istər ev materialları olsun, fərq etməz, hər hansı bir şey olarsa ticarət üçün hazırladığı hər bir şey bura daxildir, düzünü Allah bilir.